Xəbər verdiyimiz kimi bu gün Müsavat Partiyası Bakı şəhər icra hakimiyyəti önündə aksiya keçirməyi planlaşdırır. Partiya aksiya barədə elan verdikdən sonra siyasi təşkilata qarşı təqiblər başlayıb. Partiya sədri Arif Acılı Facebook profili vasitəsilə paylaşım edərək saxlanılan müsavatçıların adlarını ictimaiyyətə çatdırıb. O bildirib, 12 noyabr Konstitusiya günü müsavatçıların kütləvi olaraq həbs xəbərləri ilə başladı. Qəzənfər Baxışov, Mərdan Mehdili, Mustafa Hacıbəyli, Valeh Hümmətoğlu, Qədim Soltanlı, Ramiz Xəlil, Zakir Məmmədzadə, İsa Aliyev saxlanılaraq polis idarələrinə aparılıblar. Müsavat qərargahı mühasirədədir. Oraya gələnlər həbs olunur. Xanım işçilər isə sorğu sual edilir. Bütün hakimiyyət ayaq üstədir. Konstitusiya günündə Konstitusiyasının 49-cu maddəsində göstərilən hüquqlarını tələb edənlər ölkə boyu təqib olunur. Xalqa qalib gəlmək mümkün deyil. Xalq onsuz da hüquqlarının tanınmasına nail olacaq. İnsan haqlarını tərəfini tutanlar qalib gələcək. Məmmədəmin Rəsulzadə, biz qalib gələcəyik.